Salam, Azərbaycan tarixinin ən şanlı və parlaq səhifəsi olan Cumhuriyyət tariximizə tarixçi alim Harun Yılmaz'ın yazısı ilə qısa bir nəzər salacaq. Dinləyək. 1918-ci il mayın 28-də Azərbaycanın istiqlaliyyəti elan olunanda bu hadisədən bir gün əvvəl dağılmış Zaqafqaziya Seyminin 44 nəfər müsəlman nümayəndəsi Tiflisə toplanır və Azərbaycanın idarə olunmasını öz üzərinə götürmək qərarını gələrək özlərini Azərbaycanın Milli Şurası elan edirlər. Məhəmməd Əmin Rəsulzadə Azərbaycan Milli Şurasının sədri seçilir. 1918-ci il iyunun 17-sində bir gün əvvəl Tiflisdən Gəncəyə köçmüş Milli Şura öz qanunvericilik səlahiyyətlərini 6 ay müddətinə Fətəli xan Xoyuskinin başçılıq etdiyi müvəqqəti hökumətə həvalə etmək barədə qərar qəbul edir. Bu cür qərarın verilməsinə səbəb ölkədə həmin dövrdə yaranmış ağır iqtisadi və siyasi şərait və davam edən hərbi münaqişə olmuşdu. Yayın qalan ayları ərzində baş nazir Xoyuski və onun müvəqqəti hökuməti həm icraçı, həm də qanunverici orqan kimi fəaliyyət göstərib. 1918-ci il sentyabrın 15-də Osmanlı, Türkiyə və Azərbaycanlı hərbiçilərdən ibarət ordu Qafqaz İslam Ordusu Bakıya daxil olur. 2 gündən sonra isə müvəqqəti hökumət Gəncədən Bakıya köçür. Bununla da paytaxt ölkənin qalan hissəsinə qovuşur. İyun ayında elan olunmuş ilkin plana görə Milli Şura və hökumət yeni respublikanın yeni konstitusiyasını yazmalı və müəssislər məclisinə seçkilərin keçirilməsini təşkil etməli idi. Lakin müvəqqəti hökumət bu yolla addımlamadı. Onların 2 ay ərzində yeganə nailiyyəti Milli Şuranın ilk 44 üzvünü yığmaq oldu. Respublika konstitusiyasız fəaliyyət göstərməli oldu. Azərbaycan hökuməti müəssislər məclisini yaratmaq istəyirdimi? Görünür ki, istəyirdi. Fətəli xan Xoyuski qeyd edib ki, hələ Bakı alınmadan 2 gün əvvəl Gəncədə komissiya təşkil edildi ki, məclisi müəssisan dəvətinə hazırlıq işləri görsün. Lakin elə həmin Xoyuski bunu da yazıb. Şəhər alınandan sonra da müəssislər məclisini dəvət etmək və hazırlaşmaq mümkün deyil idi. Onda görəsən Xoyuski hökuməti nəyə görə sentyabrın 13-də Gəncədə komissiya formalaşdırır və Bakı azad olunduqdan 2 ay sonra da gözləyir və belə mühüm məsələ ilə bağlı heç bir addım atmır? Bunun bir səbəbi həmin dövrün xaoslu günləri ilə bağlı ola bilər. Eyni zamanda mümkündür ki, müəssislər məclisinin çağırılması və konstitusiyanın yazılması ciddi siyasi faktorlara görə yubadılıb. Osmanlı Türkiyənin dəstəyi hesabına Azərbaycan, Antantaya qarşı dayanan Mərkəzi Dövlətlər İttifaqının, Dördlər İttifaqı, Almaniya, Avstriya, Macaristan, Osmanlı İmperiyaları və Bulqaristan çarlığı üzv ölkələrinə daha yaxın idi. Əlmərdan bəy Topçubaşov və Məhəmməd Əmin Rəsulzadə başda olmaqla Azərbaycan nümayəndə heyəti Dördlər İttifaqı ölkələri və Zaqafqaziya dövlətlərinin qatıldığı beynəlxalq konqresdə iştirak etmək üçün artıq İstanbulda idi. Azərbaycan nümayəndələri ümid edirdilər ki, Osmanlı Türkiyənin müttəfiqləri Almaniya və Avstriya Macaristan onların yeni dövlətini keçirilən danışıqlardan sonra tanıyacaq. Xoyuski qeyd edirdi ki, məclisi müəssisan əsas qanun qoymaq üçündür. Böylə bir məclisə malik olmaq üçün qabaqca Azərbaycan istiqlalının dövlətlər tərəfindən qəbul və təsdiq edilməsi lazım idi. Beləliklə onlar yeni dövlətin tanınmasını gözləyərək müəssislər məclisi ilə bağlı işləri yubadırdılar. 1918-ci il oktyabrın 7-sində Azərbaycan nümayəndə heyətinə aydın oldu ki, Mərkəzi Dövlətlər İttifaqı tərəfindən tanınma mümkün deyil. Buna səbəb Almaniyanın 1-ci Dünya müharibəsində məğlubiyyəti oldu. Amma mümkündür ki, başdakı hökuməti noyabr ayının ortasına dək heç bir addım atmamağa məcbur edən başqa amillər də olub. İş orasındadır ki, müəssislər məclisi yaradılandan dərhal sonra qarşısında duran bir nömrəli məsələ konstitusiyanı yazmaqdır. Başqa sözlə, yeni dövlətin quruluşu, üsul idarəçiliyi müəyyən olunmalı idi. O zaman isə Azərbaycanın siyasi elitalarında sosialistlərdən tutmuş mühafizəkarlara dək müxtəlif siyasi partiya və ideologiyaların nümayəndələri təmsil olunmuşdu. Bunların hamısını hökmranlıq etmiş Rusiya monarxiyası bu yaxınlarda süqut etmişdi. 1917-ci ilin fevralından bəri Rusiya respublikaya çevrilmişdi. Azərbaycanlılar başda parlamenti olan respublikaya meyil göstərirdilər. İstanbulda Ənvər Paşa hökuməti Azərbaycanı müstəqil və güclü görmək istəyirdi. Lakin onlar Azərbaycanın parlament respublikasına çevrilməsini qəbul etməyə hazır deyildi. Türklər o zaman hələ də konstitusiyalı monarxiya üsulu idarəsi şəraitində yaşayırdılar. Bu sistem ölkədə hakimiyyətin parlamentlə monarx arasında paylaşılmasını nəzərə tutur. Bu mənada İstanbulla müqayisədə Bakıdakı siyasi həyat daha inkişaf etmiş və mütərəqqi idi. Böyük ehtimalla güman etmək olar ki, iki müttəfiq arasındakı bu yanaşma fərqi müəssislər məclisinin yaradılmasını yubadıb. Respublika quruluşu üçün nəzərdə tutulmuş konstitusiyanın yazılması iki hökumət arasında böhranın yaranmasına gətirib çıxara bilərdi. Xoyuski həmin dövrdəki qeyd edilən bu çətinliklərə işarə edir. Əhvali xariciyyəmiz elə idi ki, hökumət çox müşkülata uğrayırdı.
Hökumət çox çarpışırdı özgələri daxil işlərimizdən uzaqlaşdırsın. Lakin özümüz gətirmiş olduğumuz adamlara demək olmazdı ki, o vaxt sizi çağırmış idik, indi də sizi istəmirik, çıxın gedin. Qarşı duruma yaratmaq əvəzinə isə Xoyski prosesi yubadır. Digər tərəfdən tezliklə Xoyskin dediyi kimi şərait dəyişdi. Birinci Dünya Müharibəsi Antantelli Osmanlı İmperiyasına daxil olmaqla Mərkəzi Dövlətlər İttifaqı arasında bir sıra sülh müqavilələri ilə başa çatdı. Osmanlı ordusu qısa bir zamanda öz qoşunlarını İran, Azərbaycan və Qafqazın qalan hissələrindən çıxardı. Nəticədə Azərbaycan öz xarici siyasətini sürətlə Antanta müttəfiqlərinin baxışlarına uyğunlaşdırmalı idi. 1918-ci ilin noyabrında müttəfiqlər münaqişə vəziyyətində olan dövlətlər arasında sülh konfransının 1919-cu ilin yanvarında Parisdə keçiriləcəyini elan etdi. Rusiya, Almaniya və Osmanlı imperiyalarının süqutu nəticəsində əmələ gəlmiş müxtəlif dövlətlərin müstəqilliyi məsələsi həmin konfransda müzakirə olunmalı idi. Polşadan tutmuş Finlandiyaya qədər yaranan yeni dövlətlərin müvəqqəti hökumətləri konstitusiya yazmaqla məşğul idi. Gözlənildiyinə görə sülh danışıqları Wilson prinsipləri əsasında keçməli idi. Azərbaycan hökuməti demokratik parlamentin formalaşdırılmasını təcili olaraq sürətləndirməli idi. Rəsulzadə İstanbuldan Bakıya oktyabrın 7-sində, yəni xeyli əvvəl göndərdiyi teleqramında faktiki olaraq vəziyyətin dəyişdiyini izah etmişdi. Siyasi durum tamamilə dəyişib, sülh Wilson prinsipləri əsasında təklif olunub. İstanbulda konfrans olmayacaq, ermənilər Qarabağ istəyir, biz təcili olaraq Milli Məclisin iclasını çağırıb Avropada təbliğata başlamalıyıq. Biz Azərbaycana qayıtmağa hazırıq. Əlimardan bəy Avropaya səfərə çıxmağa hazırlaşır. Rəsulzadənin bu qeydləri həmin günlərin havasından xəbər verir. Digər tərəfdən sülh konfransı çox qısa bir zamanda 1919-cu ilin yanvarında başlamalı idi. Yəni müəssislər məclisinin yaradılmasına və konstitusiyanın yazılmasına çox vaxt qalmamışdı. Xoyskinin izah etdiyi kimi, tazədən məclisi müəssisan dəvəti üçün qanun hazırlamaq və s. işləri 5 ay çəkər idi. Azərbaycan hökuməti həmin vəziyyətdən qısa bir zamanda çıxış yolu tapmalı idi. 1918-ci ilin noyabrın 16-sında hökumət nəhayət Milli Məclisin 44 üzvünü Bakıdakı Hacı Zeynalabdin Tağıyevin Nikolayev, indiki İstiqlaliyyət küçəsində yerləşən keçmiş qız məktəbinin binasında toplaya bildi. Bununla belə, məclisdəki üzvlərin sayı onun milli parlament olduğunu iddia etmək üçün kifayət etmirdi. Həmin 44 nəfər ilk olaraq Sankt-Peterburqda Zaqafqaziya müsəlmanlarını təmsil etmək üçün fərqli sistem üzrə seçilmişdi. Eyni zamanda Azərbaycanda yaşayan digər millətlər də parlamentdə təmsil olunmalı idi. Noyabrın 16-sında Milli Məclis toplaşanda bu məsələnin müzakirəsi 3 gün ərzində davam etdi. Nəticədə seçki təşkil etmək əvəzinə məclis üzvlərinin sayını artırmaq yolu ilə bu qurumu parlamentə çevirmək qərarı alındı. Məclis üzvlərinin sayını artırmaq üçün ölkənin müsəlman və qeyri-müsəlman icmalarından əlavə təmsilçiləri təyin etmək xahişi olundu. İndi isə Milli Şuranın nəyə görə başqa gün yox, məhz noyabrın 16-sında yığıldığına diqqət verək. İş orasındadır ki, Britaniya ordusu Şimal Fars qüvvələrinin komandanı General Thompson Bakını məhz növbəti gün, noyabrın 17-sində tutmağa hazırlaşırdı. Noyabrın 16-sında o, son hazırlıqlar aparmaq üçün artıq Ənzəli limanında idi. Azərbaycan hökuməti isə təşəbbüsü ələ keçirərək, Britaniyalar Bakıya daxil olduğu an özünü ölkənin yeganə hakimiyyət qurumu olduğunu nümayiş etdirmək istəyirdi. Noyabrın 16-sında hökumət Milli Məclisi toplamaqla yanaşı, eləcə də Ənzəliyə General Thompsonla görüşüb danışıqlar aparmaq üçün nümayəndə heyəti göndərir. Növbəti gün noyabrın 17-sində Thompson başda olmaqla 2000 Britaniya Hind əsgəri və Rusiya Kazak hərbi dəstələri Bakıya daxil olur. Bir neçə həftədən sonra 1918-ci il dekabrın 7-sində Azərbaycanın ilk parlamenti, Milli Şuranın Bakıda birinci iclasının açılışı olur. Həmin gün baş nazir Xoyski və onun hökuməti istefa verir ki, yeni parlament yeni hökumət formalaşdıra bilsin. Dekabrın 26-sında parlament Fətəli xan Xoyski başda olmaqla yeni hökumət nazirlərinin siyahısını təsdiqləyir. 2 gündən sonra isə dekabrın 28-də Xoyski Paris sülh konfransında Azərbaycan Respublikasını təmsil edəcək nümayəndə heyətinin üzvlərini təyin edir.